Salam değerli izleyiciler, Trendin qonağı Azərbaycan Qızıl Aypara Cəmiyyətinin prezidenti, Azərbaycan Milli Məclisinin deputatı Novruz Aslandır. Novruz müəllim, hoş gördük sizi. Hoş gününüz olsun. Novruz müəllim, artıq bir neçə gündür ki, təxminən bir həftədir ki, Azərbaycan Qızıl Aypara Cəmiyyəti suveren Azərbaycan ərazisi olan Qarabağda yaşayan etnik ermənilərə, öz vətəndaşlarımıza humanitar yardım məqsədilə bir sıra yüklər göndərməyə çalışır. Amma təəssüf hissi ilə biz qeyd edirik ki, bu ərazidə bəzi o təxribatçı qüvvələr bu yükləri qəbul etməyə maneçilik törədilər. Əlbəttə biz tam əminik ki, bu provokasiyanı, bu təxribatı törədənlər, yəni bu yüklərin qarşısını alanlar heç də Qarabağda yaşayan dinc, sakit ermənilər deyil. Bu ərazilərdə məskunlaşan qeyri-qanuni silahlı dəstələr, orada fəaliyyət göstərən o terrorçu qruplaşmaların öyrətdiyi insanlardır ki, ermənilərdir ki, bu yüklərin qarşısını almağa çalışırlar. Sizcə bu proses nə qədər belə davam edəcək? Ümumiyyətlə, biz nə etməliyik ki, bu yükləri öz vətəndaşlarımıza çatdıra bilək? Təşəkkür edirəm, Sahib müəllim. Azərbaycan Qızıl Aypara Cəmiyyəti öz humanitar missiyasına arxalanaraq, öz dəyərlərini, o cümlədən öz mövqeyini ortalığa qoyubdur. Azərbaycanın hər bir bölgəsində, hər bir yerində hansı bir narahatçılıq varsa, Azərbaycan Qızıl Aypara Cəmiyyəti orada olmağa hazırdır. Biz bu məsələni xüsusi olaraq qeyd edirik ki, biz hansı bir problem əgər vardırsa, ona bir yanaya yanaşa bilmərik. Məhz Azərbaycan Qızıl Aypara Cəmiyyətinin İdarə Etmə Şurasının qərarı da məhz ona da əsaslanır. Biz oradakı olan erməni əsilli, Xankəndə yerləşən erməni əsilli əhaliyə kömək etmək hazır olduğumuzu onlara bildirdik. Xoş niyyətimizdir. Bir daha deyirəm, biz orada topla yox, tüfənglə yox, humanitar deməli, ərzaq yardımı ilə oraya getmişik. Və bu, əslində qalsa, biz fikirləşirdik ki, qarşı tərəfdən, yəni ki, oradakı yaşayan insanlar tərəfdən, bizim erməni əsilli Azərbaycanda yaşayanlar əhali bunu müsbət qarşılayacaq. Və beynəlxalq aləm də bunu müsbət qarşılayacaq. Çünki bu bizim humanist aksiyamız çox yerindədir və hesab edirəm ki, burada Qızıl Aypara Cəmiyyəti kənarda qala bilməzdi. O ki, qaldı sizin sualınıza bu proses nə qədər çəkəcək? Biz bu humanitar missiyamızı yerinə yetirmək əzmindəyik. Azərbaycanda hər bir bölgədə, harada biz fəaliyyət göstərmişiksə, biz bütün istədiklərimizə nail olmuşuq. Bunun da vasitələri çoxdur. Yəni, bir neçə alətlər var ki, biz öz istəklərimizə, öz niyyətlərimizə, xoş məramlı niyyətlərimizə çatmaq yolları var, marşrutları var. Onlar müxtəlifdir. Yenə demək istəyirəm ki, hər bir o müxtəliflikdən istifadə edirik. Ola bilər bu yolla olsun, ola bilər hansısa bir tərəfdaşlarımızın hesabına bu yardım keçirilsin, ola bilər digər tərəfdaşlarımız hansısa bir yardımı orada ötürsünlər və s. və ilaxır. Yəni ki, biz çalışacağıq ki, bütün vasitələrdən istifadə edək ki, öz missiyamızı yerinə yetirək. Ona görə Azərbaycan Qızıl Aypara Cəmiyyəti bu sahədə müxtəlif məsləhətləşmələr aparır. İstəyir bizim rəhbər orqanlarla, istəyir bizim tərəfdaşlarımızla, istəyir bizim digər strukturlarla və bunun nəticəsi olaraq hər bir variantı istifadə edəcəyik ki, biz öz missiyamızı həyata keçirək. Nə qədər vaxt aparacaq, necə olacaq, biz buna tam hazırıq. Azərbaycan Qızıl Aypara Cəmiyyətini könül texniki mobil dəstələri, o cümlədən bizim rəhbər heyət, Azərbaycan Qızıl Aypara Cəmiyyəti işçiləri, otdan, sudan keçmiş bir insanlardır, hər bir çətinliklərdən keçən bir insanlardır. Onlar bu COVID dövründə, müharibə dövründə artıq yüksək səviyyədə öz peşəkarlığını nümayiş etdirən bir cəmiyyətdir. Ona görə bizim hansısa bir çətinliklərə heç bir narahatçılığımız yoxdur və dözümümüz də kifayət qədərdir. Biz bu humanist məramlı missiyamızı həyata keçirmək əzmindəyik. Ümid edirik ki, müxtəlif vasitələrlə, hər bir vasitələrdən biz istifadə edəcəyik ki, bizim bu humanitar aksiyamız həyata keçirilsin. Təbii ki, Sahir müəllim, biz heç kimə güclə nəyəsə sıraya bilmərik. Heç kimə güclə nəyəsə etmək istəmədikləri halda onları məcbur edə bilmərik. Bu, bir qarşı tərəfdən deməli, çox hörmətlə yanaşılmalıdır, başa düşəni olmalıdır və mən inanıram ki, bu cəhətlər olmadığı halda biz digər
aletlerden istifadə edib, çalışacak ki, bu məsələni müsbət həll edib. Orada mən bir tərəfdən bütün dünyaya səs-küy salırlar, hay-haray salırlar ki, Qarabağda yaşayan ermənilər blokadadadır, humanitar kriz var və ərzaq çatışmazlığı var. Digər tərəfdən də bizim göndərdiyimiz, yəni Qızıl Aypara Cəmiyyətinin göndərdiyi bu yardımları qəbul etmək istəmirlər. Biz eyni zamanda həm humanizmimizi bütün dünyaya nümayiş etdiririk, həm də bir də nümayiş etdiririk ki, yəni bugün blokadadan söhbət gedə bilməz, bugün ərzaq çatışmazlığından söhbət gedə bilməz, hansı ki, əgər belə bir problem varsa, Azərbaycan dövləti və Azərbaycan Qızıl Aypara Cəmiyyəti hazırdır ki, bu problemi aradan qaldırsın. Biz beynəlxalq aləmə, o cümlədən beynəlxalq cəmiyyətə ismarı çatdırırıq ki, bizim niyyətimiz bəllidir və biz bu addımları atırıq. Və təbii ki, beynəlxalq aləmin indi növbəsi ondan ibarətdir ki, oradakı olan əhaliyə sual versinlər ki, nə üçün qəbul etmirsiniz? Siz nə istəyirsiniz? Nə istəyirsiniz ümumiyyətlə? Yəni, bizim hər bir addımımız yeni bir sual yaratmalıdır beynəlxalq cəmiyyət tərəfindən. O ünvan da Qarabağda yaşayan erməni əsilli əhalisidir. Bax, o ünvanlamalıdır. İndi onlar qoy suallara cavab versinlər. Bizim hər bir addımımız yeni bir sualdır. Bizim hər bir hərəkətimiz yeni bir sualdır. Və mən sizə deyim ki, bu ölçülüb, biçilib atılan bir addımlardır. Və mən inanıram ki, o suallara onlara cavab vermək çox çətin olacaq. Görürsünüz, onlar, misal üçün, bugün baxıran bir xanım da deyir ki, biz ölərik, amma türkçərəyi yemərik. Mən başa düşməyəm, onun heç bir milliyyəti olmur, heç bir irqi olmur, heç bir dini məsuliyyəti olmur. Bu, Allah verən bir ruzudur, bir bərəkətdir. Yəni, ona ehtinatsız yanaşmaq, mən ona görə qəbul etmirəm ki, o kiminsə əlindən gəlib mənə çatacaq. Açıqsa dedim ki, bu köhnə təfəkkürlü, xəstə təfəkkürlü, o cümlədən keçmiş zamanlarda daş dövründən qalan hansısa bir, nə bilim, ağlın az olmasının bir nəticəsidir və yaxud bilmirəm buna nə deyim mən. Mən isə bilirəm ki, burada heç prinsipiallıq da deyil. Əgər bunu yenə demək istəyəm ki, prinsipiallıq ortalıqda var idisə, Türkiyədə baş verən zəlzələ nəticəsində biz gördük ki, Ermənistan hökuməti Türkiyə xalqına humanitar yardım göndərdi və onların Xarici İşlər Naziri orada səfər etdi. İndi Türkiyənin Ermənistanla olan münasibəti o deməkdir ki, məlumdur. Onların konstitusiyasında, onların ümumiyyətlə hansı bir hüquqi aktlarında Türkiyəyə qarşı olan ərazi iddiası var. Eyni zamanda düşmənçilik hissi var. Amma buna baxmayaraq, görürüz, necə təmkinlə, necə müdrikliklə Türk tərəfi o yardımları qəbul etdi, onları yüksək səviyyədə qəbul etdi, görüşlər keçirildi. 21-ci əsrdir, münasibətlər bu cürə qurulmalıdır. Yenə demək istəyəm ki, hər bir şeyin arxasında mədəniyyət durmalıdır, alicanablıq durmalıdır. O, hansısa bir hisslərə qapanmaq ehtiyac yoxdur bugün. Orada mən belə çıxır ki, ermənilər tam nümayiş etdirirlər bütün dünyaya ki, bunlar Azərbaycan xalqı ilə yaşamaq istəmirlər. Ümumiyyətlə, Azərbaycan ərazisində bunlara yer yoxdur, bunlar yaşamaq istəmirlər. Çünki əgər bugün bizim göndərdiyimiz hər hansısa bir xoş niyyətli ərzağı, yükü qəbul etmək istəmirlərsə, deməli, hətta bizə düşmənçilik hissi ilə yanaşırlar və bizim ərazilərimizdə belə separatçılara, bu cür dağıdıcı, radikal mövqeydə dayanan şəxslərə ehtiyac yoxdur. Yəni, yer yoxdur bizim ərazimizdə. Sayın müəllim, bir mənalı olaraq sizin bu efirdə deyirəm ki, o bir ovuç separatistlər erməni xalqı deyil. Əlbəttə. Ermənilər uzun illərdir ki, sülh istəyirlər. Ermənilər uzun illərdir ki, azadlıq istəyirlər. Ermənilər uzun illərdir ki, bu torpaqlarda azad, sərbəst, rahat yaşamaq istəyirlər. Ermənilər də bizi kimi, digər adi bir insanlar kimi öz evlatlarını, nəvələrini, nəticələrini böyüdüb, salma və salamat cəmiyyətdə böyütmək istəyirlər, onları təqdim edirlər. Tam əmin ola bilərsiniz. Amma əfsuslar olsun ki, həmin o erməni əhalisi bugünkü gündə bir ovuc və hansısa bir qrupların, hansısa bir blokların, hansısa bir ölkələrin bir qurbanına çevriliblər. Mən onlara təklif edərdim ki, onlar dərk eləsinlər, onlar düşünsünlər, keçdiyi yola baxsınlar, görsünlər ki, onlar bu müddət ərzində o istəkləri, o miyacundu, o Ermənistan dənizdən dənizə nə ilə ola bildilər? Hamısı darmadağın oldu, hamısı yerlə yeksan olsun, nəticə çıxartsınlar. Bugün onlara təklif olunan variantlardan istifadə etsinlər. Çünki bugün əgər bu təklif varsa, bu variant varsa, bu mövcuddursa, bunu müzakirə etmək olarsa, sabah buna şərait olmaya da bilər.
Sabah Azerbaycan o variantları onları teklif etmeyebilir. Ona göre her bir şey düşünsünler, ölçsünler ve özleri karar versinler. Ermenistan halkı özü karar vermelidir. Ermenistan halkı karar vermelidir ki, siz bizi idare etmiyoruz, biz sizin için oyuncak değiliz. Biz öz kararımızı özümüz veririz. Biz komşularla özümüz bilirik hansı münasibetleri kurarız. Təsəvvüzə getiririz ki, ümumiyyətlə, siz fikir verirsiniz ki, çok maraqlı, pozitif bir situasiya alınır. Ha vaxt ki, belə bir situasiya yaranır ki, Cənab Prezidentlə Ermənistanın başnaziri görüş keçirilir. Dərhal görürsünüz ki, müsbət hansı bir addım atılır. Üçüncü tərəf, dördüncü tərəf, qarışan kimi o saat aləm qarışır. Yəni, bu bir mənalı onu göstərir ki, gələcəkdə biz iki xalq birbirimizlə diyalog qurub və sülh şəraitində öz gələcək həyatımızı qurmalıyıq. Bunun alternativi yoxdur. Əlbəttə, təşəkkür edirəm Noruz müəllim və bu xoş niyyətli aksiyanızda sizə uğurlar arzulayıram. Təşəkkür edirəm siz də diqqətinizə görə. Ümid edirəm ki, bütün istəklərimiz həyata keçmək arzusuyla. Biz də ümid edirik. Təşəkkürlər. Xatırladıram ki, Trendin qonağı Azərbaycan Qızıl Aypara Cəmiyyətinin prezidenti, millət vəkili Noruz Aslan idi. Salamat qalın.